Xeyir əziz tələbələr, mən Master Arifə Tədris Mərkəzinin məntiq müəllimi Pərviz Əmanov. Bugün sizinlə 30 mart tarixində keçirilən OTK sınavındakı olan məntiq sualların izahlarına baxacağım. Vaxt keçmədən suallarımızın izahına baxaq. Deməli, bizim ilk 3 sualımız 3 bloklu mətn sualıdır. Fidan, İlahə, Günay və Nuranə hər biri fərqli ixtisas üzrə ali təhsil müəssisələrinə qəbul oldular. Aha, gözəl. Nə deyir sizə? Deyir ki, və yüksək nəticə göstərdilər. Onlardan ikisinin nəticəsi 650 baldan yüksək oldu. Biri 620, o birisi isə 600 bal topladı. Bu 4 abituriyentin imtahan nəticəsi barəsində aşağıdakılar məlumdur. Deməli dostlar, gəlin biz bunu belə bir qruplaşdıraq. Gördüyünüz bu sual bizdə 3 parametrli bir mətnin məntiqi təhlilidir. Birinci parametr adlardır, ikinci parametr qruplardır, üçüncü parametr isə onların neçə bal toplamaqlarıdır. İndi şərtdə deyir ki, 3-cü qrup üzrə imtahan verən nəticəsi 620 baldan yüksək deyil. Yəni bu 3-cü qrupdan imtahan verən şəxs ya 620 toplayıb, ya da 600 bal toplayıb. Digər məsələdə deyir ki, 620 bal toplayan 3-cü qrup üzrə imtahan verməyib. Onda belə çıxır ki, bizdə 3-cü qrup üzrə kim imtahan veribsə, onun balı nə qədərdir? 600 baldır. Gözəl. Nuranə birinci ixtisas qrupu üzrə imtahan verməyib. Gözəl. 650 baldan yüksək nəticə göstərənlər 4-cü qrup üzrə imtahan verməyiblər. İndi öz bir məntiqlə düşünün. Əgər 650 baldan yüksək nəticə göstərənlər 4-cü qrupdan imtahan verməyib, plus 3-cü qrupdan da imtahan verməyib, çünki 3-cü qrupdan imtahan verən şəxs bizdə 600 bal toplayıb. Onda belə çıxır ki, bizdə birinci və ikinci qrupda bal toplayanların hər biri 650 plus bal toplayıb. Gözəl. Nə deyir? Deyir ki, Fidan və Günayın nəticəsi 650 baldan azdır. İndi bizim buradakı sınavımızda birinci, üçüncü, ikinci qrupu tapmışıq. Onda belə çıxır ki, 4-cü qrupda imtahan verən şəxs kimdirsə, bunun balı 620-dir. Fidan və Günayın nəticəsi 650 baldan aşağıdırsa, onda biz bu 3-cü və 4-cü şəxslərə mütləq birinə Fidan deməliyik, birinə Günay deməliyik. Okey. İndi digər məsələmiz də var ki, Nuranə də birinci ixtisas qrupu üzrə imtahan verməyibsə, onda belə çıxır ki, Nuranə ikinci qrup üzrə imtahan verib və İlahə isə birinci qrup üzrə imtahan verib. Okey. İndi bizə nə deyir? Bizə deyir ki, 47-də deyir ki, bir dəqiqə üzrü sayın qrupuna sürüşdürək. Aha, bizə deyir ki, verilən məlumatlar aşağıdakılardan hansını tapmağa kifayət etmir? İlahənin hansı ixtisas qrupu üzrə imtahan verdiyini yox, onu tapmasan. Sonra 4-cü ixtisas qrupu üzrə imtahan verən neçə bal topladığını onu tapmasan. Kimin birinci ixtisas qrupu üzrə imtahan verdiyini onu da tapmasan. Nuranənin hansı ixtisas üzrə imtahan verdiyini onu da tapmasan. Amma kimin 620 bal topladığını tapmamısan. Niyə görə? Çünki biz burada dedik ki, 4-cü qrupda 620 baldır, 3-cü qrup 600 baldır. Biri Fidandır, biri Günaydır. Amma hansı Fidandır, hansı Günaydır sizə dəqiq bəlli deyil. Ondan sonraki digər sualımızda deyir ki, aşağıdakılardan hansılar mütləq səhvdir? Nə deyir bizə? Deyir ki, Fidan 3-cü ixtisas qrupu üzrə imtahan verib. Bir dənə baxaq. Fidan bizdə 3-cü ixtisas qrupu üzrə ola da bilər, olmaya da bilər. Ona görə birinci gedir işinə. Nuranə 650-dən çox bal toplayıb. Nuranəyə baxaq. Nuranə, bəli, bu düzdür. Yəni mütləq doğrudur. Bu bizdə nağıdır, bu da gedir. Çünki bizdə sırf mütləq səhvi soruşur. Birinci ixtisas qrupu üzrə imtahan verən 600 bal toplayıb, bu səhvdir. Nağıdır, səhvimizin biri odur. 4-cü ixtisas qrupu üzrə imtahan verən xeyir. Günay 4-cü ixtisas üzrə imtahan verib, xeyir. Yalnız bir dənə 3. Olur doğru cavab A. 49-cu sualımızda isə deyir ki, aşağıdakılardan hansılar mütləq doğrudur? Fidan 4-cü ixtisas qrupu üzrə imtahan verib, xeyir. İlahə 1-ci ixtisas qrupu üzrə imtahan verib, bəli, bu doğrudur. Çünki biz yuxarıda İlahənin 4-cü ixtisas qrupu, daha sonra 1-ci ixtisas qrupu üzrə imtahan verdiyini almışıq nəticə kimi. Sonra gedək növbəti digər mətn sualımıza. Deməli, digər mətn sualımız çox rahat bir sualdır əslində. Sadəcə biraz burada xırda parametrlər var ki, onları doldursaq biz rahatlıqla sualı həll edə biləcəyik. Deməli, deyir ki, ABCDyev yalnız 3 taksi şirkətinin, Uber, Bolt və Yango taksi şirkətlərinin sürücüləridir.
istifadəçiləri daha doğrusu belə deyək də, ABC deyib, yalnız 3 dənə taksi şirkətidir. Uber'dir, Bolt'dur və Yango'dur. Bu taksi şirkətinin istifadəçiləridir. Onlardan hər biri 2 müxtəlif taksi şirkətinin işçisidir. İstifadəçisi. Deməli A, B, C, D, Y, F. Düzdür qardaş? İndi biz bunu belə yazırıq. Və biz hər birinə ancaq 2 dənə taksi şirkəti yazmalıyıq. Yəni başqa üçüncünü biz ora yaza bilmərik. Yəni hər birinə ancaq 2 dənə yaza bilərik. Deyir ki, A Bolt, A-ya nağdı bir dənə Bolt yazaq. A nağdı Bolt. B-də Uber. B-də yazdıq Uber. İndi ikinci hansıdır onu yazım. Ancaq 2 nəfər Bolt istifadəçisidir. İndi özümüz bir düşünək. Bolt bizdə 2 nəfərdir. Uberi hələ bilmirəm. Sonra Yango'nu da hələ bilmirəm. Gözəl. Nə deyir bizə? Deyir ki, F Bolt taksi şirkətinin istifadəçisi deyil. Mən əgər F-ə Bolt yaza bilmirəmsə, onda belə çıxır ki, mən F-ə Uber və Garanti Yango'nu yazıram. BCDY qadınlardır. BCDY qadınlar, A və F kişidir. Gözəl. Bolt taksi şirkətinin istifadəçisi olan qadınlar, yəni biz Bolt'u ancaq belə çıxır ki, Yango taksi şirkətinin istifadəçisidir. Yəni biz onsuz bizdə nədir məsələ? Bizdə Bolt ancaq 2 nəfərdir. Nağdı biri A-dır, o birisi də qadınlardan biridir. İndi məsələ nədir? Biz Bolt'u kimə yazacaqsansa, hansı qadına yazacaqsansa, ona mütləq eyni anda həm də Yango yazmalısan. Yəni Bolt'u mən kimə yazacağamsa, ona eyni anda həm də Yango yazmalıyam. Gözəl. Deyir ki, Uber taksi şirkətinin istifadəçisi olan qadınlardan heç biri Bolt taksi şirkətinin istifadəçisi deyil. Nağdı, yəni B-də Uber var deyə mən onu nağdı Bolt yaza bilmirəm. Heç onu şərtə görə də yaza bilmirəm. İndi yəni Uber'i hara yazacamsa, mən yəni qadınlarda onsuz Uber'i mənim burada şərtim vardı. Məsələn, mən Bolt ancaq 2 nəfərdə olmalıdır. Biri A-dır, indi o birisini bilmirəm kimdir bu formada. İndi bizim məsələmiz necədir? Bizim məsələmiz ondan ibarətdir ki, özü şərtdə deyir ki, Uber taksi şirkətinin istifadəçisi olan qadınlardan heç biri Bolt'dan istifadəçi deyil. Yəni B nağdı Uber'dədir, qadındır. Və ona görə biz buna Bolt yaza bilmədiyimizə görə nağdı biz buna B-yə yazdıq, nə? Garanti Yango'nu yazdıq. O heç. İndi. Bundan sonraki hissəmizdə mən gedirəm sırf sualların şərtinə uyğun. Çünki mənim sualım hələ də tam naməlumdur. Naməlum niyə görə naməlumdur? Çünki sualın şərtində fikir versəniz, mənə Bolt 2 nəfərdə olmalıdır. Nağdı biri A-dır, o heç. Düzdür ya yox. İndi digərini hələ ki dəqiq bilmirəm. İndi burada da şərtlərdə fikir versəniz, bizdə burada şərtdə özü ağzından deyir ki, Bolt'dan Yango ancaq qadındadır. Yəni eyni anda Bolt və Yango qadındadır. Onda daha doğrusu yəni belə deyək də, sırf qadınlar içərisində. Çünki deyir ki, Bolt taksi şirkətinin istifadəçisi olan qadın və yaxud da qadınlar Yango taksi şirkətinin istifadəçiləridir. Bu hələ ki, yəni bilsiniz də sırf qadınlara aid edib. Bunu kişilərə aid eləsəydi, tez o dəqiqə A-nın Bolt'unun yanına biz deməli o dəqiqə bir başqasını yazardıq. Ona görə bu dəqiq bilinmir. İndi gələm bundan sonraki hissəmizdə nəyə? Gələm suallarımıza. Mənə nə deyir? Deyir ki, aşağıdakılardan hansı mütləq səhvdir? E. Uber taksi şirkətinin istifadəçisidir. Gəl bir dənə baxaq. Görək, Uber taksi şirkətinin istifadəçisidir. Ola da bilər, çünki olmaya da bilər. Yəni mənə tam dəqiq bəlli deyil. Ona görə mən A-nı cavablardan sildim. B variantında deyir ki, C və Y Bolt taksi şirkətinin istifadəçiləridir. C və Y Bolt taksi şirkətinin istifadəçiləridir. Bu məncə səhv olacaq. Niyə görə dostlar? Çünki C və Y eyni anda məndə Bolt ola bilməz axı. Çünki mən ancaq Bolt'u bir nəfərə yazmağım olduğum üçün, yəni elə nağdı, elə bizim mütləq səhvimiz elə doğru cavab kimi B variantı verəcəkdir. Sonra 51-də deyir ki, əgər C Bolt taksi şirkətinin istifadəçisi olarsa, neçə nəfərin hansı taksi şirkətinin istifadəçisi olduğunu təyin etmək mümkün olacaq. Deməli, mən əgər şərti olaraq gətirib C-yə, burada indi biraz başqa rənglə yazım ki, tam aydın olsun. Mən götürüb C-yə şərti olaraq Bolt yazsam, qadınlardan da bir axı Bolt idi, ona da yazdım mütləq Yango.
yazdım. Okey. Onda mən Bolt Yango yazandan sonra belə çıxır ki, mən digər qadınların heç birisinə onsuz Bolt yaza bilmirəm. Məcbur ona görə yazdım bir dənə hər birinə Uber Yango. Sonra Uber Yango. Düzdür ya yox? İndi bir dənə amma A-nın burada mən Boltdan başqa Uber və yaxud da Yango hansından istifadə etdiyini tam dəqiq tapa bilmirəm. Bizə də burada 6 nəfərdən 5-inin hansı taksi şirkəti olduğu nağdı tapılır. Amma bir dənəsi A-da sırf oradakı o natamamlığa görə A-nın tapılmır. Sonra qayıdıram təzədən dala. 52-də də deyir ki, əgər Y Uber taksi şirkətinin istifadəçisi deyilsə, indi gəlin bir dənə bunu bu yazdığımı silərəm. Çünki bu mətnin məntiqi təhlillərində belə bir qayda var ki, şərt hansına, yəni səndə sual şərt cümləsi olduğu üçün 51-in şərti məsəl üçün 51 aiddir, 52-nin şərti 52 aiddir. Yəni sən gedib onu başqa suala tətbiq edə bilməzsən. Nə deyir? Deyir ki, əgər Y Uber taksi şirkətinin istifadəçisi deyilsə, əgər mən Y-yə Uber yaza bilmirəmsə, Y-yə mən yazdım Bolt, bir də nə yazdım? B-yə yazdım Yango. Düzdür? Onda C də olacaq Uber, D də olacaq Uber, C də olacaq Yango, D də olacaq Yango. Düzdür? Deyir ki, hər bir taksi şirkətinin fərqli sayda istifadəçisi varsa, Uber taksi şirkətinin istifadəçisi kimlərdir? Uber'in nağdı taksi istifadəçisi bir B olacaq, bir C olacaq, bir D olacaq, bir də F olacaq. O da doğru cavab kimi Y variantı verir sizlərə. Baxın belə. Sonra gedək növbəti 53-cü sualımız bizdə üst-üstə qoyma sualıdır. Deməli biz burada nə edirik? Yəni şəkilləri bir şəkili digər şəklin üzərinə aparıb qoymaqla çəkirəm və orada rahatlıqla natamamları tam əksini tamamlayıram. Bax xətti bunun üstünə çəkirəm. Bu oldu nə? Bu oldu bizdə iki şəklin birləşməsi. İndi çatışmayanlara buna da baxıb gedək. Bir bu xətt çatışmır, bir bu xətt çatışmır. Sonra bu xətt çatışmır. Bu xətt çatışmır, bu çatışmır, bu çatışmır. O da görək elə bir doğru cavabımız varmı bizim? Bir də belə bir xətt çatışmır. O da doğru cavab kimi D variantı verir. Sonra 54-cü sualda bizə deyir ki, şəklin necə deyirlər, natamamlığını soruşur. Yəni belə deyək ki, məsəl üçün kvadratın müəyyən bir hissəsini verib və sizə deyir ki, o kvadrata yəni belə deyək də o hissəyə nəyi əlavə eləsən, səndə düzbucaq qalınır. Daha doğrusu mən kvadrat deyirəm, bayaqdan bəri düzbucaq qalınır. Belə suallarda həmişə verilən kəsiyi sizdən istənilən kəsiyə tamamlayın. Və ona uyğun suallarınızı həll edin. Bax, həmin o kəsiyə belə tamamlayandan sonra aldım bunu, düzdür? İndi bu formada cavab da bizdə C variantındadır. 54-cü sualımızda isə deməli əvvəla nə etmək lazımdır? Əvvəla son rəqəm yazmaq lazımdır. Çünki ədədi 7-yə vurub bura yazıbsa, onda ədədin son rəqəmi 7-dir. Garanti. O heç. İndi özün bir məntiqlə düşünməlisən ki, bu ədədi 7-yə vurub bura yazıbsa, ədədin son rəqəmi nədir ki, 7-yə vuranda 7 ilə qutarır. Bu ancaq 1 olanda mümkün ola bilər. Çünki 1-i 7-yə vuranda 7 edir. 321-i də 7-yə vurursan, bura yazırsan 2247. Qəşəng. 4-ün də üstünə nöqtə gəlib 8 yazıbsa, bu nöqtə 4-dür. Və ədədin son rəqəmi 1-dir. Nöqtəyə vurub son rəqəmin 4 yazıbsa, onda bu da 4-dür. 321-i də 4-ə vurursunuz, bura yazırsınız 1284. Alt-alta toplayırsan, 0 yazdım, 1 yadda saxladın, A da elədi 5. Oldu deyələrində. Sonra növbəti 56-cı sualda qalır. Belə deyək də, şəklin içərisindəki hissələrin sırf fırlanması ilə bağlı bir sual nümunəsidir. Elə biz şəklin içərisindəki hissələr fırlana gedib. Deməli, bizim məsələmiz necədir? Biz burada nələrə baxmalıyıq? Bax, elə bir şəkil əslində normalda 4 bərabər hissədən ibarət imiş. Normalda 4 dənə bərabər hissədən ibarət imiş. İndi bu içindəki bu hissəni 90 dərəcə saat əqrəbi istiqamətində fırladıb alıb bunu. Sonra bunu isə saat əqrəbinin əksinə 90 dərəcə fırladıb alıb bunu. Sonra, üzrü sayasız. Bir dəqiqə, Sonra bu hissəni saat əqrəbi belə deyək də istiqamətində 90 dərəcə fırladıb, güzgüsünü, daha doğrusu belə deyək də güzgüsünü
dəqiqə bunu silim səliqəni. Aha. Bunun güzgüsünü, diagonal güzgüsünü qoydu bura, aldı bunu. Sonra eyni qaydada da bunu saat əqrəb istiqamətində 90 dərəcə fırlatdı, aldı bunu. İndi gəl bura. Eyni şəkildə də bax, deməli bu şəkili saat əqrəb istiqamətində 90 dərəcə fırladacaqsan. Bunun 90 dərəcə fırlanmışı bax A-da var, B-də var, C-də var, D-də var, Y-də var, hamısında var. Bu hissəni saat əqrəbinin əksinə 90 dərəcə çevirəndə burada var, burada var, burada var, B-də elə bir şey yoxdur, C-də var. Düzdür? Sonra növbəti bu hissəni yenə güzgü verərək bu ağ hissəsini bura keçirtməlisən. Onun ağ hissəsini ora keçirdilmişi, C-də elə bir şey yoxdur, D-də elə bir şey yoxdur, A-da elə bir şey yoxdur. Doğru cavab Y qalır. Düzdür? Sonra növbəti 57-ci sual. Uşaqlar, bu kubun bağlanışı verilib, yəni 2 dənə görüntü forması verilib və səndən digər bunun görüntü forması soruşur. Və belə suallarda mütləq biz həmişə qonşuluq əlaqələrinə baxmalıyıq. Bizə misal üçün burada normalda hamımız bilirik ki, kubun 6 dənə fərqli üzü var. Və sənə burada fikir verirsən, o 6 üzdən 5-i məlumdur. Yəni fikir versən A üzünün bütün qonşuları məlumdur. A-nın yuxarısı Y-dir, A-nın solu T-dir. A-nın aşağısı İ'dir, A-nın sağı L'dır. Düzdür? A-nın bütün qonşuları sənə məlumdur. İndi bütün qonşuları sənə məlum olduqdan sonra gəl sən, indi normalda bizim kubun həmişə açılış forması belə olurdu ki, 1-4-1 formasında olurdu. İndi mən bunu 1-4-1 yaradandan sonra baxmalıyam. Burada sırf o 6-cı yüz onsuz mənə bəlli deyil. Yəni bu 6-cı yüzün yerinə nə yazılacaq, ondan hələ heç bir xəbərim yoxdur. Sadəcə mən indi burada başlayıram kubun digər başqa görünüş formasının cavablardan axtarmağa. İndi nağdı səndə kubda bir dənə üz çatışmır. Amma B variantında sənə 2 fərqli üz verib deyə bu dünəndən səhvdir. Çünki səndə bir dənə üz çatışmayan üz var. Sənə çatışmayan üz kimi həm əyni verib, həm fonu verib. Bu səhvdir. Sonra deyir ki, K'nın aşağısında E'dir, E'nin sağında A'dır. Amma siz bizdə burada E ilə A'nın görüş əlaqəsinə baxsanız, D variantında o formada görüş əlaqəsi yoxdur. Ona görə D variantı gedir. Sonra A ilə T'nin görüş forması bu formadadır. Amma Y variantında da bunu sənə səhv verib, ona görə Y-də gedir. Düzdür? Sonra növbəti. Bizdə burada biz bu L-nı bir dənə üzü yuxarı aşırdanda L ilə E bir-birinə bu formada baxacaq. Amma A variantında da onların görüş formasını sənə düzgün vermədiyinə görə A-da gedir. Doğru cavab nə qalır? C. Sonra getdik növbəti 58-ci suala. 58-ci sualda dostlar, səhv eləmirəmsə şəkilləri qoyur üst-üstə. Hər ikisində ortağı seçdi yazdı bura. Sonra eyni qaydada da bunu qoyur bunun üst-üstə. Hər ikisindəki ortağı seçdi yazdı bura. İndi bunu da bunun üstünə qoyanda ortaq xəttimiz ancaq bir dənə budur. Onun da bir dənə ancaq olduğu doğru cavab kimi B variantı verir. Sonra 59. 59-da deyir ki, ata ilə ananın yaşları cəmi 3 oğlunun yaşları cəminin 3 mislinə bərabərdir. Deməli, ataya x deyirəm, anaya y deyirəm. Cəmi bu ikisinin cəmi 3 oğlanın yaşları cəmi x1 plus x2 plus x3-ün cəminin 3 mislinə, bunun 3-ə vurulmuşuna bərabərdir. 8 il sonra atanın yaşı x plus 8, ananın yaşı y plus 8. İndi bu yaşlarının cəmi oğlanlarının yaşları cəminin 2 misli olacaq. Yəni bu dəfə 2 vurulsun x1 plus 8, sonra x2 plus 8, bir də sonra x3 plus 8-ə. İndi bundan sonraki hissəmizdə məsələmiz necədir? Məndə burada x-dən, indi bizdə də soruşur ki, oğulların yaşlarının fərqli olduğunu nəzərə alaraq kiçik oğlun yaşı ən çox neçə ola bilər onu soruşur. İndi bizdə fikir versəniz x-dən y-in cəmi bu ifadədə düzdür. Gətirib siz həmin o x-dən y-in yerinə həmin o ifadəni yazsanız, yəni 3 vurulsun x1 plus x2 plus x3 plus 16 bərabərdir. İndi bu ifadəni də açırsan 2 vurulsun x1 plus x2 plus x3 plus burada 48 var. Bu 48 hardan çıxır? 8, 8, 8-i cəmləyirsən 24, 2-yə vuranda 48 edir. Bunu bu tərəfə tullayanda alırsan 3 dənə uşağın yaşları cəmi x1 plus x2 plus x3 bərabərdir neçəyə? 32-yə. İndi bizə də nə deyir? Bizə deyir ki,
3 dənə uşağın yaşları cəmi 32-dir. Okey, bundan səndən razıyam. Mənə deyir ki, kiçik oğlanın yaşı ən çox neçə ola bilər? Bax, onu soruşur. Belə suallarda həmişə ən kiçiyinin ən böyük qiyməti falan tapılan suallarda həmişə suallarda təqribən ədədi orta tapılır. Təqribən ədədi orta tapılır ki, sırf ədədi ortaya görə yaşlar tənzimlənir. Biz də bunu necə tənzimləyə bilərik? Məsəl üçün 3 nəfər deyil, yaşlar cəmi 32-dirsə, 32-ni 3-ə bölürsən, qalır hardasa 10 tam neçə. İndi başlayırsınız onların yaşlarını 10 ətrafında falan qruplaşdırmağa. Onda nə edirsiniz? 10 tam neçə verdiyinə görə, kəsr verdiyinə görə ortancıl uşağın yaşına 11 deyirsən, böyüyün yaşına 12 deyirsən, kiçiyin yaşına da 9 deyirsən. Və kiçiyin ən çox yaş qiyməti 9 olur. Çünki sən kiçiyə 9-dan böyük bir hansısa bir rəqəm verirsən. Tutaq ki 10 versən, ortancıla 11 versən, böyüyə 12 versən, çünki üçünün də yaşı fərqlidir. Onların yaşları cəmi 33 olur və bu şərt pozulur. Ona görə siz həmişə yadda saxlayın ki, ən kiçiyinin ən böyük qiyməti falan temalı suallarında həmişə təqribi ədədə orta tapmalısınız. O da verir doğru cavab kimi B variantı. Sonra növbəti gedək. Bundan sonraki hissəmizdə nələrə baxaq. Gedək 60-cı suala baxaq. Deməli 60-cı sualda analogiya sualıdır. Arı, çiçək, çəmənlik, şirə. Arı çiçəklərdən çəmənlikdə şirə götürür. Sağıcı inəkdən fermada süd götürür. Doğru cavab oldu B. Sonra 61-ci sual. Uşaqlar, 61-ci sualda məşhur rıcı ardıcıllıqlarıdır. Burada necədir? Ədədin üstünə ədədin öz rəqəmlərini gələrək növbətini alıb. Yəni onun üstünə 1 ilə 0 gəlib 11 alıb. 11-in üstünə 1 ilə 1-i gəlib 13 alıb. 1 ilə 1-i gəlib 13 alıb. 13-ün üstünə 1 ilə 3-ü gəlib 17 alıb. 32-nin də üstünə 3 ilə 2-ni gəlib 37 alıb. O da doğru cavab kimi Y variantı verir. Sonra 62-ci sual. 62-ci sualda dostlar fikir versək nə varır burada? Ədədləri vurur bir-birinə, üstünə təzədən solu gəlir. Üstünə təzədən elə bir soldakı ədədi gəlir, A-nı gəlir, alır doğru cavab kimi. İndi burada da 1-i 1-ə vuracaq, daha 1-i 8-ə vuracaq, üstünə 1 də gələcək, eləyəcək 9. A vur 5, üstə gəl A. 63-cü suala baxaq. 63-cü sualda səhv eləmirəmsə uşaqlar şəkli güzgü ilə açır. Yəni şəkil belə deyil. Düzdür, bir dənə qoy çəkək. Şəkli bölür belə düz ortadan. Bunu bura güzgüsü ilə açır, sonra negativin yazır. Ağı boz elədi, bozaq aldı bunu. İndi eyni qaydada şəkli buradan belə güzgü ilə götür açır bu tərəfə. Ağı boz elədi, bozu da ağ alır C variantındakı şəkli. Sonra 64-cü sual. 64-cü sual məşhur sualdır, kitabımızda da var, qəbullara da çox düşüb. Deyir ki, KLM-nin rəsm əsərləri gümüş çərçivədə, OPRS-ın rəsm əsərləri isə taxta çərçivədədir. Bu rəsmlər bir zalın 4 divarının aşağıdakı şərtlərlə asılmışdır. Deməli, biz 4 dənə divar çəkirik. 4 dənə divar çəkirik. Divarların ikisində 3 şəkil, 3 şəkil, dördüncüdə 2 şəkil, birində isə 1 şəkil asılıb. Gözəl. Deyir ki, divarda birdən artıq rəsm əsəri asılacaqsa, onlardan ən az biri taxta çərçivə rəsm əsəri olmalıdır. Güzel. K-nın rəsmi nə M, nə də N-in rəsmi ilə eyni divarda asılmamalıdır. Yəni, mən götürüb K-nı M və N-nın yanına sərmərəm. K-nı nə M-nın yanına, nə də N-nın yanına sərmərəm. R və P-nın əsərləri mütləq eyni divardadır. Yəni, R ilə P bizdə eyni yerdədir. R və L da bir yerdədir. Onda bunları mən mütləq 3 dənəli divarlardan birini asmalıyım. Tutaq ki, R-nı da, P-nı da, L-nı da mən buradan astım. K-nı da götürüb astım buradan. Çünki 3 rəsmin olacağı divarların biri deyir. Yerlər şərti danışırlar. Yəni, orada yazma, burada yaz, fərqi yoxdur. Soruşur ki, divardan asılan tək rəsm kimin olar? İndi bizdə məsələmizdir. Mən K-nı burasandan sonra, bizə də burada sualın şərtində verib ki, K-nın yanına nə M-nı, nə də N-nı asa bilməzsən. M və N-nı burada sənməzsən, çünki yerdə olub. M və N-nı burada sənməzsən. Onda M və N nədir? M və N hər ikisi ya burada olacaq, ya burada olacaq. Aşağı M-nı assan, gərək onda N-nı yuxarı asasan.
Aşağı n-ni assan, gərək yox, yuxarı m-ni asasan. Amma sən m və n-nin hər ikisini eyni anda burasa bilmirsən. Niyə? Çünki deyir ki, divarda birdən artıq rəsm əsəri asılacaqsa, onlardan ən az biri taxta olmalıdır. Axı m və n-nin hər ikisi gümüşdür. Ona görə sən mütləq onları ayrı-ayrı asmalısan. M yuxarıda, n aşağıda, n yuxarıda, m aşağıda. Ona görə bir dənəli divarda ya m-nin şəkli olacaq, ya da n-nin şəkli olacaq. Doğru cavab verir C. Sonra 65-ci sual. 65-ci sualda dostlar, ədədləri biraz səliqə ilə akurat şəkildə yerləşdirmək lazımdır və dediyimiz kimi biraz burada böyükdür, kiçikdirləri də mütləq fikir verməliyik. Bu sətrə fikir versəniz, bu sətirdə indi biz dediyimiz kimi ədədləri ilə yerləşdirməliyik ki, bizim bu şərtlərimiz ödəsin əlbəttə. İndi gəlin baxaq nəyə? Gəlin baxaq, bizim buradakı ən əsas məsələlərimizdən biri budur ki, sizin sualınızda sırf belə deyək də başlanğıc yer olmalıdır ki, sən həmin o başlanğıc yerindən takışda test söhbəti həll edəsən, gedəsən işinə. Yəni çünki başlanğıc yeri olmasa, yəni suallarda konkret sıxıntılı məqamları ola bilər. İndi gəlin, misal üçün belə deyək də, indi mən hər bir sualın özünə məxsus əlbəttə ki, başlama yeri var, amma o sırf sualına görə, falana görə dəyişir. Yəni bəzən elə sual olur ki, fitoşikini həll edəndə daha qısa bir zamanda həll edə bilirsiniz. Amma bəzən də elə sual olur ki, çox zaman tələb eləyən sual da ola bilir. Çox zaman tələb eləyən bir sual da ola bilir. Ona görə biraz həmişə səlis şəkildə davranmaq lazımdır. Məsəl üçün, bu sonuncu sətrə baxsanız, 3 dənə xananı arta-arta verib, amma buna müqayisəsini verməyib. Gəl misal üçün, özümüzdən buna 1 yazdım, buna 2 yazdım, buna 3 yazdım. Onda bura qaldı 4. Gözəl. İndi bundan sonraki hissəmizdə biz bu formada yazandan sonra gedək qonşuluq əlaqələrinə oxuyaq. Buradakı sətirdə də əlbəttə ki, fikir versən, 3 dənə xana arta-arta gedir. Bu xanadakı ədəd də ondan kiçik olmalıdır. İndi dediyimiz kimi, yəni biz bunu elə yerləşdirməliyik ki, bizim şərtimiz mütləq ödəsin. İndi biz bunu nə vara bilərik? Misal üçün eləsin. Onsuz burada 4 ataram bura. 4 ataram bura, düzdür. 3 ataram bura, 2-ni ataram bura, 1 ataram bura. Görək necə olar? Məncə ödənər. Qəşəng. İndi sonra bundan sonraki hissəmizdə bu sütunumuzda 1-2 olar. 3-dən 4 olmaz. 4 atarsan bura, 3 atarsan bura. Düzdür. Bu sütunumuzda da 3-dən 2 var, 1-dən 4 yoxdur. 1 atarsan bura, 4 atarsan bura. Bu sətrimizdə 4-dən 1 var, 2-dən 3 yoxdur. Bura 2-ni yazarsan, bura 3-ü. Bu sətrimizdə də 3-dən 4 var, 1-dən 2 yoxdur. Bura 2 atarsan, burada 1. İşte qutardı. A3, B3, C1, D-də 1. Mən sadəcə nümunə kimi buradan başladım. Başlamağımla indi rahatlıqla da doğru cavabı aldım. 66-cı sual dostlar, kombinatorika sualıdır və kombinatorika sualında burada məzmun nədən ibarətdir? Deyir ki, 6 nəfərin qatıldığı imtahan müvəffəqiyyət baxımından neçə fərqli üsulla nəticələnə bilər? Deməli, imtahan deyirsə, imtahanda 2 cür müvəffəqiyyət ola bilər. Ya udacaqsan, ya keçəcəksən, ya da kəsiləcəksən. Yəni 2 cür müvəffəqiyyət var. Və bu suallarda həmişə bizdə bu tipdə suallar k üstü n funksiyası var ki, onu həll etməlisən. K sənin hal sayındır. N isə adam sayındır. 6 nəfər dediyinə görə burada ümumilikdə 2 üstü 6 qədər ümumi fərqli üsul ola bilər. 2 üstü 6 edir 64 ədəd. Sonra 67. 67-ci sualda deyir ki, verilən sözlər arasındakı məntiqi əlaqə əsasının analoji variantı seçin. Elektron, düzdür, atom verib də, düzdür ya yox. Atom elektronlardan ibarətdir. Mənzil də otaqlardan ibarətdir. Sonra 68. Fitoterapiya bitki haqqında elmdir, farmakoterapiya isə dərmanları öyrənir. Yəni belə deyək də, fitoterapiya ilə müalicəyə, bitki ilə müalicə fitoterapiya deyilir. Dərmanla müalicə isə farmakoterapiya deyilir. 69-cu sualımız deyir ki, tapşırıqda hər biri bağlar vasitəsilə digər bir və ya bir neçə halqa əlaqələnən 8 dənə halqa fiqurda verilib. Gözəl. Deyir ki, nəysə, biz burada koordinatları tapmalıyıq da, uzun sözün qısası. Burada məsələmiz necədir? Bizə deyir ki, halqalardan hansının yerini dəqiqliklə müəyyənləşdirmək olar. Burada oturub bir-bir hamısının koordinatını yazmalısınız.
Yəni misal üçün tutaq ki, A-nın koordinatını yazmalısınız. 4 dənəliyə gedir, 5 dənəliyə gedir, 4 dənəliyə gedir. Sonra D-nin koordinatını yazırsan, 3 dənəliyə gedir, 3 dənəliyə gedir. Sonra 5 dənəliyə gedir. Sonra bu da 5 dənəliyə gedir. Sonra o formada Y-nin koordinatını yazmalısınız. A-ya gedir 3 qolu var, C-yə gedir 5 qolu var, B-yə gəlir 4 qolu var, H-a gəlir 4 qolu var. Sonra H-ın Y-yə gəlir 4 qolu var, B-yə gəlir 4 qolu var. Sonra F-ə gəlir 5 qolu var. Düzdür? G-yə gəlir 3 qolu var. Sonra C-nin koordinatını yazırsan. D-yə gəlir 4 qolu var, F-ə gəlir 5 qolu var, H-a gəlir 4 qolu var. İndi F-in də yazaq. F B-yə gəlir 4 qolu var. H-a gəlir 4 qolu var. C-yə gəlir 5 qolu var, D-yə gəlir 4 qolu var, G-yə gəlir 3 qolu var. Yazdıq belə. İndi gəlirsən buradakı hissədə də bir-bir olan hamısının koordinatlarını yazırsan və burada fikir verirsiniz, koordinatlar bir-birlərindən fərqli olduğu üçün eyniləri də var, fərqliləri də var. Amma bir dənə burada D-nin koordinatından bir dənə olduğu üçün D-nin koordinatı promoda çıxacaq cavab kimi. Sonra 70-ci sualda uşaqlar məşhur qəbul sualları tipajındandır, lövhələrlə bağlı sualdır. 3 dənə lövhə var, birinci, ikinci və üçüncü lövhə. Əvvəla birinci ilə ikincini üst-üstə qoyub alıb bunu. Sonra ikinci ilə üçüncünü üst-üstə qoyub alıb bunu. Sonra birinci ilə üçüncünü üst-üstə qoyub alıb bunu. Və sırf bizdə də birinci lövhədəki hissəni soruşur. Özün bir məntiqlə düşünməlisən ki, birinci lövhə elə bir lövhədir ki, birinci lövhəyə aid olan hissə bu ikisində var, amma bunda yoxdur. İndi sən də baxırsan, o ikisində olub da, daha doğrusu onda olmayan nə var? O ikisində olub da onda olmayan ortasında bir dənə kvadrat var. Düzdür? Həmin kvadratda bir A-da var, bir də Y-də var. Nağda bu 3 dənə cavab getdi. Bir də fikir versəz, üçbucaq ancaq 1 ilə 2-nin kəsişməsində var, 2 ilə 3-ün kəsişməsində var, amma 1 ilə 3-ün kəsişməsində yoxdur. Deməli, onda belə çıxır ki, üçbucaq sırf 1-ə aid deyil, ancaq 2-yə aiddir. Sonra həmçinin bu plus xətti də fikir versən. Plus xətti 1 ilə 2-də var, 2 ilə 3-də var, amma 1 ilə 3-də yoxdur. Deməli, onda o plus xətti də birinci lövhəyə aiddir. Ona görə Y də gedir, qalır doğru cavab A. Sonra 71-ci sualımızda uşaqlar, bizdə burada sahə sualıdır. B düzbucaqlıdır. SP fiquru düzbucaqlıdır. Eni 5-dir, daha uzunluğu 4-dür, eni də 2-dir. Sahəsi eləyəcək 8. SC trapeziyadır. Burası 4'tü, burası da 2'dir. Cəmləyəndə elədi 6. Amma SA bizdə yarım dairədir. Dairənin sahəsi bizdə düstur olaraq belədir. Pi r kvadrat. Sadəcə yarısı olduğu üçün bölürsən 2-yə. Və gəlirsən burada indi və bunun da burada radiusu buradan bura 2 olduğuna görə 3 vurulsun 2-nin kvadratı, daha doğrusu 3 yox. 3,14 vurulsun 2-nin kvadratı bölünsün 2. Bu da bərabərdir. Hardasa 6,28 verir. Yəni SA-nın da, yəni A fiqurunun da sahəsi olur 6,28. SP 8-dir, SC də 6-dır. Gəlirsən indi bura. Bu sahələr arasındakı nəyi soruşur? Bizdən münasibəti soruşur. Düzdür? Özün də görürsən ki, SP bunlar içərisində ən böyüdür, sonra SA-dır, sonra SC-dir. Bəzi yoldaşlar yarım dairə olduğuna görə pi-yə 3 deyil, amma əslində pi-nin qiyməti 3 deyil uşaqlar. Pi-nin qiyməti 3,14-dür. Sonra getdik 71-dən sonra 72. 70-ci sualda bizdə katlamanı soruşur. Şəkili əvvəla 4 dənə bərabər hissəyə bölüb, səhv çəkdim. Şəkili əvvəla bizdə 4 dənə bərabər hissəyə bölüb və diaqonalınla fikir versəz. Bunu bura qatladı, bunu bura qatladı, bunu bura qatladı, bunu bura qatladı. Aldı bu şəkli. İndi nağdı biz D variantını diaqonalla qatlayanda bu bura düşənməz. Ona görə D gedir. Sonra B variantını da diaqonalla qatlayanda bu bura düşənməz. Ona görə B gedir. Sonra A variantını mən bölürəm 4 dənə bərabər hissəyə diaqonalla qatlamaq istəyəndə bu şəkil üstünə düşənməz. Ona görə A gedir. Sonra Y variantını da diaqonalla qatlayanda bu şəkil üstünə düşənməz. Y də gedir. Doğru cavab C qalır.
73-cü sualımız deyir uşaqlar, məşhur qəbul imtahanına düşən sual modelidir. 5 dənə müəyyən hərf birləşmələri verir və sənə həmin o hərf birləşmələrini birləşdirəndə bir dənə təzə söz yaranır. Belə suallarda da həmişə məsləhət görürəm ki, cavablarla işləyəsiniz və cavablarla işləyib ona uyğun cavab alasınız. Məsəl üçün A variantında daha 3-dən 5 yazıb. 3-dən 5-i bir dənə baxaq görək. Alınarmı A variantında 3-dən 5? Məncə alınmaz orada, çünki bir şey çıxmır. B variantında 1-lə 3 yazıb, bu ola bilər. Xilaskar sözü yaranır burada. Biraz çətin modeldir uşaqlar, yəni mən sizləri qınamıram, həqiqətən çox çətin model sayılır bunlar. Sonra 74. 74-cü sualımız bizdə müqayisə sualıdır. Elə bir 10 dənə hərfin müəyyən bir-biri ilə müqayisəsini verib, indi sənə bunlar içərisində böyüyü, kiçiyi soruşur. Deməli, nağda bir dənə bura baxsanız, yazır ki, G Y-dən böyükdür, Y də C-dən böyükdür. Sonra bir dənə bura baxsanız, C B-dən böyükdür, B də A-dan böyükdür. Gözəl. Sonra bura baxsanız, A K-dan böyükdür və K da D ilə J-nın cəmindən böyükdür. İndi məsələmiz nədir? D-dan da J-nı çıxanda sıfırdan böyük edə almısansa, onda belə çıxır ki, D J-dən böyük sayılır. Qəşəng. Digər məsələmiz, G-dən H-ı çıxanda mənfi ədəd alırsansa, onda belə çıxır ki, H da G-dən böyükdür. Sonra H-ı da F-ə böləndə 1-dən kiçik ədəd alırsansa, onda belə çıxır ki, F də H-dan böyükdür. Deyir ki, buna görə sırada 3-cü yerdə duran hansı ədəd olacaq? Olacaq bizdə G. Sonra 75. 75-ci sual uşaqlar biraz çox belə deyək də kaprisli bir sualdır. Yəni çox diqqət tələb edən və çaşdırıcı suallarımızdan biridir. Deyir ki, yol hərəkəti qəzaları ən çox istifadəyə yararsız yollarda baş verir. İndi sənə özü müəyyən bir müqayisə verib, düzdür? Deyir ki, yol hərəkəti qəzaları ən çox istifadəyə yararsız yollarda baş verir. İndi sən bu cümləndən məntiqi nəticəni çıxartmalısan. Deyir ki, yolun yararsız olması sürücülərin diqqətini dağıdır. Yəni, ola da bilər, olmaya da bilər. Yəni, amma tam dəqiq belə fikir versən, zəngin fikir deyil də. Ona görə gedir. Yararsız olmayan yollarda da qəzalar ola bilər. Bəli, bu düzdür də elə. Elə bu nəticəni də ala bilirsiniz. Sadəcə, ən çox deyir ki, yararsız yollarda baş verir. Amma bu yəni yararsız olmayan yollarda da qəzada baş verə bilər də. Ona görə doğru cavab elə olur o. Sonra 76-cı sualda uşaqlar, əslində sualın şərtində sizə verib, şəkili bu ox boyunca bunu bura qatladı, aldı bunu. İndi bunu da bu ox boyunca bunu bura qatdalasa, hardasa alacaq, səhv etmirəmsə doğru cavab kimi B variantındakı şəkili. 77-də isə şahmat debut verib, opera uvertür olacaq. Niyə görə? Çünki şahmatın ilk giriş hissəsinə debut deyilir, operanın da ilk giriş hissəsinə uvertura deyilir. 78-də qeyri-aşkar cədvəldir və burada nə varır? 6-nı 4-ə vurur, 24, 2-ni 8-ə vurur, 16. Cəmlədi, 40 yazdı. Deməli, 6-nı 4-ə vurur, sonra 2-ni də 8-ə vurur, cəmləyir, neynir? 40 yazır. Gəlirsən indi bura, 9-u 2-yə vurur, 4-ü də 3-ə vurur, cəmləyir, 30 yazır. Sonra 79. 79-cu sualımızda yenə dostlar, solla solu bərabərləşdirməlisən, sağla sağa. Belə çıxır ki, 3A 15 desə, A olur 5. 7B x desə, B də olur x böl 7. Gətir yaz burada yerinə bərabər el ifadə kimi olsun. 5 plus x böl 7-nin mötərizə kvadratı plus 1 bərabərdir 170-ə. Alırsan onda 5 plus x böl 7-nin mötərizə kvadratı bərabərdir 169-a. Hər tərəfi kökə salırsan, onda olur 5 plus x böl 7 bərabərdir 13-ə. X böl 7 bərabərdir 8-ə. X də bərabərdir 56-ya. Oldu doğru cavab. Sonra 80-ci sual. Bildiyimiz kriptoqram sualıdır, kodlaşdırma sualıdır. Verib bura ilk şifrəni F3. Sən də yuxarıda gedirsən F axtarırsan. Görürsən F5 var. 5-ci hərfin nədir? B-dir. Onda F3 də deyir ki, mənim axtardığım sözün 3-cü hərfi bu olmalıdır. Bu gedir, bu gedir, bu gedir. Sonra yazılıb bura x6. Get yuxarıda x axtar. Görürsən burada x2 var. İkinci hərfin nədir? Ə.
Deməli onda belə çıxır ki, sənin axtardığın sözün 6-cı hərfi ə olmalıdır. Sonra yazılıb bura R1. Yuxarıda nə var? Burada R1 var. Birinci hərfin nədir? T. Onda deməli sənin də axtardığın sözün birinci hərfi T olmalıdır. Təbəqə verir. Sonra 81. 81-ci sualımızda isə uşaqlar, deməli deyir ki, cədvəldə verilmiş məlumatları nəzərə alaraq aşağıdakılardan hansının doğru olduğunu müəyyən edin. Deyir ki, A-nın alış qiyməti verilib, satış qiyməti verilib, B-nin alış qiyməti verilib, satışı verilib və s. Deyir ki, 3 ədəd C malının satışından əldə olunan mənfəət 1 ədəd Y malının satışından əldə olunan mənfəətdən azdır. Deməli, C-nin 3 ədədindən aldığın mənfəət hardasa 60 manatdır. Y-nin 1 ədədindən aldığın mənfəət isə 150 manatdır. 150 manatdır. İndi. Onda belə çıxır ki, indi nədir məsələmiz? Belə çıxır ki, nə çıxır belə? Gəl belə eləyək də onda. Bu səhvdir də. Çünki biz ödəmir axı. Nağdı bir gedir işinə. Növbəti hissəmizdə daha doğrusu yox. Bir dəqiqə dayanın. Deyir ki, 3 ədəd C malının əldə olunan mənfəət 1 ədəd. Bu düzdür də. Yəni bu fikrimiz düzdür. Yəni bizdən onun doğrunu soruşur da. Mən elə bildim bizdən səhvləri soruşur ona görə. Bu bizim birinci fikrimiz bizə düzdür. Sonra ikincidə deyir ki, 1 ədəd B malının əldə olunan satışından əldə olunan mənfəət, bir dənə B-dən əldə olunan mənfəət 40 manatdır. 2 ədəd C malının əldə olunan mənfəətdən azlıq xeyr, əslində bərabərdir. Çünki C-nin birindən 20 manat əldə eləmirsən, ikisindən olur 40 manat, 40 bərabər olur. Nağdı 2 gedir. Bu getdi. 1-3 qalır cavab. Promo ilə cavab çıxırdı elə. Sonra 82. Deməli 82-ci sualda da uşaqlar, burada kubun elə bir bir dənə belə deyək də şey verib, nə idi onun adı? Kubun bir dənə bağlanış formasını verib və sizdən bunun sırf bir dənə açılış formasını soruşur. İndi bizim məsələmiz necədir? Bizim məsələmiz ondan ibarətdir ki, biz burada qonşuluq əlaqəsinə baxmalıyıq bir-bir. Bax, adicə indi belə suallarda qonşuluq əlaqəsi və s. paralellik olan hamısına bir-bir fikir verməyiniz çox önəmlidir. İndi biz açılışa uyğun müvafiq, belə deyək də, bağlanışa uyğun müvafiq açılışları tapmalıyıq. İndi gəl baxaq. Misal üçün, ikinci kuba baxsanız, nağd elə bir şey var. Çünki düz xəttin belə bir qonşuluq əlaqəsi tamamilə ödənilir. İkincidə elə bir şey var. Amma birincidə düz xəttdən bu üzün qonşuluq əlaqəsi düzgün verilmədiyinə görə 1 gedir. 3-də də uşaqlar, düz xəttdən diaqonalı düz verib. Sadəcə bunu bir dənə sağa aşırdan da bu olur hardasa bax belə bir şey. Sonra bir dənə də aşırtdın, oldu bax belə bir şey. Sonra bir dənə də aşırtdın, bu oldu bax belə bir şey. Qonşuluq əlaqəsi düzgün verilməyib, ona görə 3 gedir, nağdı. Sonra 4-də məncə düzdür. Çünki bu düz xətti götürüb aşağı yazanda qonşuluq əlaqəsi tamamilə düzgün görsənir. 5-də də bunu bir dənə aşırtdın, oldu belə yazdı. Bir dənə də aşırtdın, oldu dik. Burada da düzdür qonşuluq əlaqəsi. Ona görə olur doğru cavab kimi B variantı. Sonra 83-də. 83-də uşaqlar şəkil əvvəla düz bucaqlı formasındaymış. Bölüb düz ortadan sağı sola qatdaladı, aldı bunu. Sonra bunu da diaqonalla bunu bura qatladı, aldı bunu. Düzdür. İndi sizdə bunun tam variantını soruşur da. İndi bizim məsələmiz necədir? Mən misal üçün A-dakı şəkli sağı sola qatdalayanda ödəyir. Plus bunu da diaqonalla bunu bura qatdalayanda ödənir. Problem yoxdur. B variantını amma sağı sola qatdalayanda ödənir. Amma bunu diaqonalla bura qatdalayanda ödəmir. Ona görə B gedir işinə. C-də də həmçinin səhvlik var. Çünki burada yuxarı hissəsində belə bir şey olmalıdır. Y-də də səhvlik var, D-də də səhvlik var. Doğru cavab olur elə nağdı A variantı. Baxın belə. Sonra deməli dostlar davam edək. Gedək 84-cü suala baxaq. 84-də nə varır? 5-i 6-ya vurur. 30 böldü 2-yə 15. 4 9-a vurdu. 36 böldü 3-ə 12.
8-i 2-yə vurdu 16, böldü 4-ə, yazdı 4. Halda variantı. 85-ci sualımızda isə çox maraqlı bir işlər görür. Deməli, 7 ilə 3-ü cəmlədi, bura 10 yazdı. 7-ni 3-ə vurdu, bura 21 yazdı. İndi burada 6 yazmalısan ki, 9-dan 6-nı cəmləyib bura 13 yazasan. 9-dan 6-nı cəmləyib bura 15 yazasan. 9-u 6-ya vurub bura 54, 7-ni 6-ya vurub bura 42 yazasan. İndi B də olacaq 14, C olacaq 15. Çünki C içəri hasildir. Çöl elə bir şeydə cəmlidir. Və tak işte ondan sonra A 6 olur, C 15 olur, B də 14 olur. Sanmışdım. 7 üçün cəmlə alırsan doğru cavabı 35. Daha doğrusu D variantı. Sonra 86-cı sual. 86-cı sual dostlar bizdə tərəzi sualıdır. Asıl tərəzi sualları adlandırılır. İndi deməli nə varsınız? 5 bucağını bizə 9 verdiyi üçün gətirib 5 bucaqların hər birinə 9 yazdın. 9, 9 cəm elədi 18, o zaman sağda 18'dir. Romb verdi 18. 18, 18, 36, o zaman sağda 36'dır. Böldün 2 hissəyə yenə 18, 18 verdi və dairələr edir 18. 36, 36 cəm oldu 72, o zaman sağda 72. Böldün 2 hissəyə 36, 36, böldün 2'yə 18, 18, 18, 18. Sonra böldün 2 hissəyə 9, 9, 9, 9 bu formada gedir. Aha, qəşəng. İndi biz burada bir dənə dairəni 18 bilirik, düzdür? Sonra rombu da 18 bilirik. Bundan sonra görək bizə məlum olan nəsə bir şey var. Məlum olan bizdə bir şey yoxdur. Burada məncə. Bir dənə baxaq. Yox, burada məncə məlum olan bir şey yoxdur. 3 dənə yumruğunu bizə 9 verdiyinə görə yumruların hər biri olacaq 3. Bu yumruyu işləyən kimi x oldu 6. X-ə 6 yazan kimi bunlar oldu, trapesiyalar oldu, hər biri 4. Qəşəng. Gətirib bundan sonraki hissəmizdə. Bir dənə baxaq. Görək orada nə var. Bir dəqiqə. X dairə x 6 oldu, yumru da 3 oldu. Düzdür, yumruya 3 yazandan sonra 3 bucaqlar oldu, hər biri 2. 3 bucağa 2 deyəndən sonra bu ulduzlar oldu 7, çünki cəm 9 olmalıdır. Gəl indi yazaq onda bura. Bundan sonraki hissəmizdə 3 bucaq 2 olandan sonra bu güşənin hər biri olacaq neçə? 3 yarım. 3 yarım. Düzdür. İndi bizdə burada bir dənə pürüsü tapmağımız qalıb da. Aha, dairə 3'dür. Okey. Dairə 3'dür. Bu ulduz 7'dir, pürüslər də oldu 1. Onda bu kvadrat da oldu 5. Trapesiya 4, pilusda 1. Cəmləyəndə 5 verir. Bu formada. Çox qəşəng sualdır, amma asan sualdır. Sonra 87-dəki sözlərimiz. Güldan, Nərgiz, Yasemin, Zambaq, Qərənfil. Elə də Güldan, çünki bunlar hamısı çiçəkdir, bitkidir. 88-də deyir ki, mağazada bir həftə boyunca məhsulun qiymətində ardıcıl olaraq 25% artım, 40% indirim və 60% artım olmuşdur. Buna əsasən məhsulun qiyməti necə dəyişmişdir? Deməli, məhsulun qiyməti əvvəl 100 manat imiş. Bunu 25% artırıblar, eləyib 125. Sonra 40% indirim eləyibsə, mən bu dəfə 125-in 40%-ni tapmalıyam. Yəni 125-in 40%-i eləyir 50 manat. 50 manat indirim elədim, qiyməti düşdü 75-ə. Sonra bunu 60% artım edirəm. 75-in 60%-i nə qədər edir? 75'in 60%'ini tapıram. 75'i vururam 6'ya, bölürəm 100'ə. 60'a bölürəm 100'ə. O deyir 45. Bunun da üstünə bir dənə də 45 gələndə elədi 120. İndi məhsulun qiyməti əvvəl 100 idi, oldu 120. Nə qədər artdı? 20%. Sonra 89. Şuralar 89-cu sual çox qəribə sualdır həqiqətən. Deyir ki, söz fikirlərdən ibarətdir, əmr də iradələrdən ibarətdir. Şahın əmri, şahın iradəsi budur. Yəni, keçmiş biraz qəribə bir sual silsiləsinə aiddir. 90-cı sualımızda isə nə varır? 8'i vurur 4'ə 32, çünki 4 tərəfi var. Sonra 32'nin də rəqəmlərini 3 2'yə vurdu, 6 yazdı. 4'ü 5'ə vurdu 20, sonra 20'nin də rəqəmlərini vurdu, bir-birinə 0 yazdı. 9'u 3'ə vurdu, 27 yazdı. Sonra getdi 2'ni də 7'yə vurdu, 14 yazdı.
Bax belə. 91. 91-də isə uşaqlar şəkilləri üst-üstə qoymaqdır. Bununla bunu üst-üstə qoyur. Yəni bu şəkillə bu şəkli üst-üstə qoyur və fikir verirsiniz, hər ikisindəki orta xətti silib. Yəni hər ikisindəki orta xətt bu iki xətti deyə bunu sildi, qaldı bu. İndi bunu da bunun üstünə qoyanda hər ikisindəki orta xətti bir dənə tapaq. Orta xətt qaranti bu var, bu var, bu var, bu var, düzdür? Başqa orta xətti yoxdur məncə. Onları şey deyir, silir. Yerdə qalanı birləşdirir. Alır, səhv etmirəmsə, doğru cavab kimi B variantı. Sonra 90 getdik növbəti sualımıza. Deməli deyir ki, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Deməli uşaqlar, düzbucaqlıdan burada 6 dənədir. İndi və bu düzbucaqlının eni 16-dır. Düzdür? İndi obş uzunluğu deyir ki, 360 olanda neçədən olacaq? Burada sualı tərtib edən müəllif yəqin ki, böyük ehtimalən bunun ikisinin enini bunun birinin eninə bərabər edib. Yəni 8-ə bərabər edib böyük ehtimalən. Buranın da uzunluğu 16 olduğuna görə bu 6 dənəsinin birləşməsinin obş uzunluğu 24 edir. Yəni sırf sual tərtib edən müəllifə görə deyirəm amma yəni burada müəyyən bir açar falan verməyib. Müəllif yəqin ki öz beynində tutub ki, düzbucaqlının ikisinin eni normalda uzunluğunun yarısıdır. İndi bu obş elədi 24, düzdür? İndi səndə belə çıxır ki, bu hər 6 dənəsindən birinin uzunluğu 24 sayılır. Obş uzunluğu da 360 verdiyinə görə get 360'ı böl 24'ə. Qalsın 15. Yəni belə çıxır ki, bizdə 15 dənə 6'lıq var. Və 15'i də 6'ya vuranda neçə edir? 90 dənə edir. Biraz yəni sualın müəllifi yaxşı düşünməyib. Yəni sırf sualı tərtib edəndə. Sonra getdik 94-cü sualımıza. 94-cü sualımızda m ilə n-nin cəmini bizə 2k verib. K ilə n-nin cəmini bizə 3m verib. Sonra k-nı da n-ya vurub 8n yazıb. Bizdə məsələmiz necədir? Bunun ilə bunun islah eləsən alırsan k bərabərdir 8-ə. Gətir burada k-ya 8 yaz. Onda olur nə? M ilə n-in cəmi 16. N plus 8 də verir sənə 3m. Qəşəng. Sual sistemi tənliyə həll elə geçsin. Bundan sonraki hissəmizdə gəl belə eləyək də. Soldan solu, sağdan sağa alt-alta çıxaq. N'lər bir-birini aparır. Qalır m çıx 8 bərabərdir 16 çıxılsın 3m. 4m bərabərdir 24-ə. M-də nə verir? 6 verir. Süqtardır. M-in qiyməti elədi 6. M-in yerinə 6 yazan kimi n də 8 olur. K da 8 olur. Suda hamısı tapıldı da. 6 çıxılsın 8, üstə gəlinsin 8. Elə 6 qalır. 95. 95-ci sualda uşaqlar cədvəli biraz doldurmaq lazımdır. Sudoku sualıdır. Deməli, əvvəla cədvəlimizdə baxaq. Görək blokumuzda nələr var, nələr yoxdur. Məsələn, sizin bu blokunuzda 3 lazımdır. 3'ü bu sütunundakı hesabxanaya yaza bilmədiyin üçün 3'ü məcbur yazırsan bura. Qəşəng. Sıra növbəti hissəmizdə. Növbəti hissəmizdə. Baxaq nələrə. Sonra ısdır. Misal üçün görək nələrimiz var, nələrimiz yoxdur. Yor 3 yazılandan sonra bu blokun içərisində də görürsən ki, bir dənə 5 var, 2 var. Nə yoxdur? 1 yoxdur, 3 yoxdur, 4 yoxdur. Düzdür? 3'ü bu xanaya yazılmasının sütununda var. 3 məcbur bu ikisindən birinə yazılmalıdır. Qəşəng. Sonra başqa baxaq görək. Görək hansı bloklarda nələr çatışmır. İndi bizim məsələmiz necədir? Bir də bu sağdakı bu bloka da fikir verin uşaqlar. Sağdakı bax bu bloka fikir verin. Sağdakı bu blokunda da sənin mütləq 3 olmalıdır. Və indi bu buradakı blokunda 3'ü yazmalı olduğun xana bu ikisindən biri olduğu üçün bu blokunun da 3'ünü sən bu ikisinə yaza bilmirsən, sətrində var. Bu xanaya da artıq 3 yaza bilməzsən, məcbur ona görə sətrində var. Ona görə məcbur həmin o blokun 3'ü ora yazılmalıdır. Çünki yuxarı yan xanaya yazılsa bu ortadakı qara hüdudlanmış sahənin 3'ünü yaza bilmirsən. Məcbur onu da atdın ora.
Qəşəng. İndi onda sonra gəlirsən baxırsan bu bloka. Bu blokun da içərisində fikir versən, 3-ü bu iki xanaya yazamırsan, burada yazamırsan, məcbur 3-ü atdın bura. Qəşəng. Sonra indi fikir versən, səndə bir dənə bu blokun da 3 qaldı. Bir dənə bu bloku 3-ü də yazırıq mütləq bura. Qəşəng. İndi bundan sonraki hissəmizdə gedək yenə başlayaq bir-bir elə bir hissə doldurmağa da yenə. İndi mən nə ağarım? Mən gəlirəm. Bundan sonraki hissəmizdə. Gəlin baxaq. Görək hardan işləsək bizim şərtlər. Məsəl üçün bu sütununda fikir versəniz 1 var, 3 var, düzdür? Nə yoxdur? 4 yoxdur, 2 yoxdur, 5 yoxdur. 4'ü bu ikisini yazamazsan məcbur 4'ü attım bura. Düzdür? Ondan sonra indi məcbur bu blokunda da, bu sətrində də misal üçün bu bloku içində də 1 4 3 var, 2 ilə 5 yoxdur, düzdür? 5'i bura yaza bilmədiyin üçün məcbur 2'ni attım bura, 5'i də attım bura, məcbur 4 də düşdü bura. Qəşəng. İndi sonra bu ortadakı bu qırmızı blokun içində də 2 3 5 var. Yenə 1 ilə 4 yoxdur. Bura 4 yazanmadığım üçün bura 1 yazdım. Bura 4 yazdım. Şurada elə tak şurada hamısı tapıldı deyə yəni doldurmağıma ehtiyacım belə qalmır. A olur 3, B olur 3 və nə olur? Bir dəqiqə. A üçlü, B üçlü. Cəmləyəndə 6 verir. Oldu doğru cavab 6. Sonra gedək. Doksan altıncı suala. 96-cı sualımızda isə uşaqlar deyir ki, 6 nəfərin yaşları ilə əlaqədar məlumdur ki, 6 nəfərin elə bir bizə yaşları verilib də burada, düzdür yox. İndi bizə deyir ki, 6 nəfərin yaşları ilə əlaqədar olaraq nə deyir? Deyir ki, 6 nəfərin yaşları ilə əlaqədar məlumdur ki, M yaşsa O və P-dən böyükdür. Gəlin indi biraz bunu yazaq. M həm O-dan böyükdür. M həm də P-dan böyükdür. Qəşəng. Lakin L-dan kiçikdir. Onda L yaşsa M-dən böyük sayılır, L yaşsa M-dən böyük sayılır. Okey. N yaşsa O-dan kiçikdir. Bu N-nı da qoşdum bunun arxasına. Gözəl. K yaşsa L-dan kiçikdir. K L-dan nə sayılır? K L-dan nə sayılır? Kiçik sayılır da, düzdür. K yaşsa L-dan kiçikdir. Qəşəng. Amma O-dan da böyükdür. Gözəl. Deyir ki, verilənlərə əsasən 5 mülahizənin doğruluğuna dair uyğunluğu müəyyən edin. Deməli, bizim 3 dənə müqayisəmiz var. Biri budur, biri budur, biri də budur. Yazır ki, birincidə yazır ki, mütləq doğrudur. Gəl baxaq, görək bizdə nələr mütləq doğrudur bizdə. İndi nə deyir bizə? Deyir ki, yaşsa L ən böyükdür. Bəli, bu düzdür. 1'ə oldu A. K yaşsa P-dən kiçikdir. Bizə K ilə P-nin bizə ümumiyyətcə belə deyək də uşaqlar. Müqayisəsi K yaşsa P-dən kiçikdir. K ilə P-nin ümumiyyətcə axı bizim müqayisəsi axı bizə bəlli deyil axı. Bir dənə məlum olduğun, yəni hətta K ilə P-nin bizə müqayisəsi bəlli deyil. Ona görə bunun doğru və ya yanlış olmasının bəlli deyil. Şey yazdım B-ni. Sonra 3'də deyir ki, N yaşsa M-dən böyükdür. Bu səhvdir. N yaşsa M-dən kiçik sayılır. D-də deyir ki, L yaşsa N-dən böyükdür. Düzdür. Y-də də deyir ki, K yaşsa N-dan kiçikdir. Xeyr, əksinə böyükdür. Ne oldu belə? 1AD, 2SY, 3B. Bu qədər dostlar, özünüzə yaxşı baxın. İnşallah növbəti 13 aprel OTK sınavında sizlərlə görüşənədək.